Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın şəxsi özünə tikilmiş evdir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Ətrafı da tam yaşayışdır. Həyətə girişdə bir neçə dekorativ ağac da var. Evin də dörd bir tərəfinə keçid mümkündür. Həyətdə belə yay mətbəxi, manqalnisi də inşa olunubdur. Sənəd də qeyd etdiyim ki, kupçadır. Evin və torpağın yerləşmə yeri Zabrat Məhəmmədi yoludur. Mərkəzi yola da yaxın məsafədədir. Zabrat dairəsinə də yaxın məsafədə yerləşir. Şəxsi özünə tikilmiş evdir qeyd etdiyim kimi. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Qeyd etdiyim kimi 4 sotdan inşa olunub, 6 otaqdan ibarətdir. Birinci mərtəbədə mətbəx, bir otaq və əlavə qonaq otağı, hamam və sanitar qovşaq yerləşir. Polo parketdir. Evin yerləşmə yeri də Zabrat Məhəmmədi yoludur qeyd etdiyim kimi şəxsi özünə tikilmiş evdir, sənəd də kupçadır. Və birinci mərtəbənin çəkilişini axırda eləyəcəyik. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Bu qapıdan eyvana çıxış var. İkinci mərtəbədə 4 yataq otağı, hamam və sanitar qovşaq yerləşir. Sol tərəfdə bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. İkinci yataq otağı. Üçüncü otaq. Və üçüncü otaq. Dördüncü yataq otağı. Bu sonuncu dördüncü yataq otağı oldu. Üzr sayın. Və burada birinci mərtəbənin hamam və sanitar qovşağı və sol tərəfdə mətbəx yerləşir. Satış zamanında mətbəx mebeli qalacaq. Və bu da əlavə bir otaq. Mətbəxdən də keçid var və dəhlizə açılan qapısı da var. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda Zabrat dairəsinə yaxın məsafədə 4 sot torpaq sahəsində şəxsi tikili 4 otaq həyət evi satılır. Sənəd kupçadır, evin və torpağın tam təmirli həyət evidir. Qiymət 250 min manat. Qiyməti yenidən qeyd edim 250 min manat. Real alıcıya endirim mümkündür. Əlavə sualların üstündə nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.